İlk defa olarak Şəkidə rabitəçi kursları fəaliyyət göstərir. Fevralın 2-sindən start verilən təlimlərdə 30 çağırış yaşlı uşaq dərs keçir. Kursu bitirənlər apreldə sərhəd qoşullarında rabitəçi ixtisası üzrə hərbi xidmət keçəcəklər. Dərslər seminar, praktiki və nəzəri şəkildə aparılır. Həftədə 5 gün dərs keçilir. Dərs proqramı 4 saatdan ibarətdir. Dərsdən əlavə uşaqlar burada hərbi hazırlıqlarını artırmaq üçün əlavə olaraq hərbi nizamnamə qaydaları ilə tanış olurlar, hərbi andı öyrənir. Kursların müddəti bir aydır. Martın 13-də başa çatacaq təlimlərdən sonra çağırışçılar sertifikat almaq üçün imtahanlar verəcəklər. Bu təlimlərin məqsədinə gəldikdə isə ölkəmizin silahlı qüvvələrində rabitəçi ixtisasına uşaqların yiyələnmələri və müharibə şəraitində olan ölkəmizdə xüsusi əhəmiyyəti olan rabitəçi ixtisasının daha yaxşı mənimsəmələri məqsədini daşıyır. Ümumilikdə 30 nəfərin təlim keçdiyi kurslarda çağırışçı gənclərin 25-i Şəki, 3-ü Oğuz, 2-si isə Qaxdandır. Anar Nağıyev, Rasim Məhəmmədov, Şəki.